Salam, hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Masazır qəsəbəsində marşruta yaxın bir ərazidə bak, belə bir şəxsi tikili, 4 otağlı həyət ev çəkib təqdim edirəm. Və bura bizim həyətimizdir. Burada həyətdə olan bak, belə bir ayaq yolu var. Evin arxa tərəfində keçici ayrıca bir qapı dakı bizim darvazadır. Yəqin ki 2-3 daçın yerəşir. Qeyd etdiyim kimi 2 tan 0.5 sot torpaq zəhlət tikilib 120 kvadrat hardasa. 4 ilin evidir. Tam qoşa daşdır. Beton fundamentidir. Gördüyünüz kimi 6 daş kürsü də albet tikilib üstü kəməyə qədər. Hündür ərazidir. Yəni burada digər skinlən baxın demək deyil. Bu qarda yağışdan sonra A, bu emmi səladır. Bu quş qoru evdir. Bax burada belə bir eyvanı var. Üstü bağlıdır. Bax, evimizin içindən heçə görəndə iri bir dəklizdir. Belə bir iri dəkliz. Başlayaq sağdan. Sağda böyük bir qonaq tağı. Qəşəng qonaq tağıdır, iridir. Burada gördüyünüz kimi interneti var. Qeyd etdim ki, marşrutə yaxın bir ərazidir. Döşəməsi taxtapoldur. Belə bir tv stend. Qaz, su, işıq bu başdan deyim daimidir. Qum sistemindən qızdırılır evlər. Burada bir yataq otağıdır. dedik gördüyünüz kimi dəhlizdir böyüdü va bilirsiniz dəhlizdir burda yataq otağı valideynlərcə onun yataq otağıdır keçin dördüncü otağımız bu da ki yeni bir uşaq otağıdır Burda tamamlan ayırılıq olusudur. En yani, tamamlan başlayıb va ba, burdan mətbəxə gedərsən, isti puldur. Bu da mətbəxidir. Belə bir, bir gözəl mətbəxdir. Qiymət 70 min manat. Qiymət əla qiymətdir. Şəxsi tikiliq qoşudur. 4 otağlı ev indi 70 min manat sənəd tək torpağın çıxarışıdır. Kimsə səhrə razılaşu əşyənd ala bilər. Video olam izləyicisiz təşəkkürlər. Kanalı abunə olun birliyi üçün. Beş bilə bilə şəhvəzlik fikrəz bizlə 5 minit bu gün. Sağ olun.